Feyzullah İbrahim Göyçay rayonu Cəri kənd sakini. Biz bununla bağlı şikayət eləmək istəyirik ki, 2024-cü il avqust ayının 16-sında Cənab Nazir Zahid Mikayılovun qəbuluna getmək istədik və yazılmışdır. Bizi o qəbula buraxmadılar, Cəri kənd sakinləri. Bax, burada gördüyünüz, hamımız qəbula yazılmışdır. Hansı səbəblərə görə bizi ora qəbula buraxmadılar? Bizi içəri buraxmadılar. Orxanı müdafiə eləyir. Bizim şikayətimizə baxan yox. Nazirin qəbuluna bizi yazmadılar. Dedilər sizin məsələniz həll olundu. Kim həll eləyib, nə tər həll eləyib bilinmir. Sən səhərdən burdayam. Sən abid elədiyin kimi mən də eləməliyəm. Məmur xalqın xidmətçisidir. Xalqın xidmət eləməlisən. Ofisdə otur, yeməyimə dörsən. Çıxdın çölə. Ax sağlı. İdarədir. Sağlıdır. Ax sağlı ola olar vətəndaşlar gəlməli. Burada bir də qəbula keçirmə. Olduğu halda. Qapını da bağlıdılar, nə qəbul keçirilir, nə şikayətçilər dinlənilir. Elə ancaq özlərinə sərf olunan adamları keçirdirlər bəy tərifi üçün, belənsə deyək, el arasında deyilən bir söz var bəy tərifi. Damaz da qalıb yarışın altında. Bu boyda saymışsın, sayırsınız olmaz. Güzel birimiz Azərbaycan Respublikasının vətəndaşıyıq. Burada Azərbaycan uğrunda döyüşən oğlanlar var, burada qazilər var, burada mühafizə veteranları var. 69 zamanat yanıb çöldə. Heç bir vecrə nədir? Demək, nazirin qəbulundayım, burada qəbul eləmirlər. Şəhid analarını, bu dövlətin, bu ölkənin yolunda. Cənab prezident, sizə səslənirəm burdan. Biz anaların, Azərbaycan xalqının səsini dinləyin və baxın, görün növbədəyən və məni nazir, bax, bu qabağıma rəfsəngi kimi kəsənlər qəbul eləmir. Neçə siyah oxuyurlar. Xayiş eləyirəm. Xayiş eləyirəm, cənab prezident. Cənab prezident, eşit bu şəhid analarının səsini. Orxan Mahmudov öz çıxışında bildirmişdi ki, Göyçayda 280 km axlar qazılıb. Bu da Cəri kəndinin axıdır. Cəri kəndi 1 metr belə ax olsa qazılmayıb hələ. Tuneldən gedir axlardan.